Ermənilərin cinayət əməlləri barədə 70-ə yaxın dövlətin ədliyyə orqanlarına müraciət göndərilib. Bu barədə məlumat Ədliyyə Nazirliyinin 2020-ci il fəaliyyətinə həsr olunan mətbuat konfransında açıqlanıb. Ermənilərin insanlıq əleyhinə törətdiyi əməllərin dünya ictimaiyyətinə çatdırılmasının vacibliyi vurğulanıb. Azərbaycan həqiqətlərinin təbliği və geniş yayılması məqsədilə Ədliyyə Nazirliyinin saytında Qarabağ Azərbaycandır elektron məlumat platforması da yaradılmışdır. Qarabağ Regional Ədliyyə İdarəsi təsis olunmuşdur. Ədliyyə orqanlarının fəaliyyətinin əlaqələndirilməsi, vətəndaşların ədliyyə orqanlarına, ədliyyə institutlarına əl çatanlığının asanlaşdırılması, onlara hüquq xidməti göstərilməsinin yaxşılaşdırılması məqsədi ilə yaradılmış bu regional ədliyyə idarəsi artıq fəaliyyətə başlayıbdır. Vətən müharibəsində şəhid olan şəxslərin cəza çəkmə müəssisəsində olan valideynlərinin uçotu hazırlanıb. Ədliyyə Nazirliyinin cəzaların icrasına nəzarət üzrə müfəttişliyin rəisi Malik Ələkbərov bildirib ki, onların sayı 30-dan çoxdur. Həmçinin pandemiya dövründə cəzadan azad olunan məhkumların sayı da açıqlanıb. Yaşı 65-dən yuxarı olan məhkumların və olanın ailə üzvlərinin ölkə başçısından ünvanlanmış əhv barədə ərizələrinə baxılaraq, sərəncamla 176 məhkum azadlığa buraxılmışdır. Məlumat üçün bildirim ki, əhv olunmuş məhkumların 2 nəfəri ömürlük azadlığını cəza çəkən şəxslər olmuşdur. İlin sonuna kimi həbsdə saxlanılan 906 şəxsin demək olar ki, həbs qəti imkan tədbirləri dəyişdirilərək azadlığa buraxılmışdır. Cəza çəkmə müəssisələrində koronavirustan ölən məhkum olmayıb. Ümumilikdə isə indiyə qədər əfsər əncamları ilə 8049 nəfər azadlığa buraxılıb. Ədliyyə Nazirliyinin 2020-ci il fəaliyyətinə həsr olunan mətbuat konfransında nigahla bağlı məsələlərə də toxunuldu. Bildirildi ki, ötən il qeydiyyat şöbələrinə nigahın pozulması ilə bağlı 1182 ərizə təqdim edilib. Onlardan söhbətə cəlb edilən 576 nəfər, yəni 288 cütlük nigahın pozulmasından imtina edib. Yeni doğulan uşaqların dövlət qeydiyyatına alınmasına gəlincə 2020-ci ildə 1401 nəfər uşaq qeydiyyata düşüb. Təəssüflə qeyd edilməlidir ki, bəzi kəndlərimizdə, qəsəbələrimizdə hələ də belə deyək, doğumu qeydə alınmamış uşaqlara rast gəlinir. 1312 uşaq aşkar edilmişdir ki, onlardan 1205-in doğumu dövlət qeydiyyatına alınmış, qalanlarına isə məhkəmə qaydasında doğum faktının müəyyən olunması ilə bağlı hüquqi yardım göstərilmişdir. İraq Respublikasından Azərbaycan Respublikasının vətəndaşlarının repatriasiyası istiqamətində aparılan təxliyə prosesi nəticəsində İraq həbsxanalarından və uşaq evlərindən qayıtmış Azərbaycan Respublikasının vətəndaşı olan 194 uşaqdan da 83-ünün, amma ümumilikdə hazıra dək 100-ə yaxın uşağın doğumları məhkəmə qaydasında müəyyən olunaraq, onların da doğumları dövlət qeydiyyatına alınmışdır. Ədliyyə Nazirliyinin hesabat tədbirində o da vurğulanıb ki, bu il oğlan uşaqları arasında ən çox Yusif, Əli, Uğur, Hüseyin və Məhəmməd, qız adları arasında isə Zəhra, Zeynab, Məryəm, Aylin və Mələk adları çoxluq təşkil edib.